biz əvəzliyə aiddir. Baxaq əvəzliyə. Choose the correct pronoun. asks of house over there there is. Burda nəyə fikir verməliyik? asks. asks verinin sonunda s varsa, present simple indiki sadə zamandır və o artıq mübtədanın və xəbərin tək olmasını bildirir. Biz bilirik ki, tək mübtədalar tək xəbər tələb edir və he, she, it. Bunlardan hər hansı birini seçməliyik. Heç vaxt you asks yox və ya bilmərik. You ask deməliyik. She asks, he asks, she, she asks bunlar doğrudur. Baxaq house. House tək isimdir və Z, zi, zi, z, z, z işlənə bilər. Bunlar işarə əvəzlikləridir və işarə əvəzlikləri bizdə burada verib over deyə. Əgər cümlədə over deyə varsa, bu zaman uzaq məsafəni ifadə edir. Biz yaxın məsafəni göstərir. That uzaq məsafəni göstərir. Və əgər cümlədə over here sözü varsa, this over there sözü varsa, latdan istifadə etməliyik. Buna görə də B variantı və E variantı çıxır qaldı. C və D C və D variantları arasında. Və bağlıq cümləmizin sonuna. Yəyli əvəzliyin aslı forması və yəyli əvəzliyin müstəqil forması. Yəyli əvəzlinin aslı forması major, his, her, its all və deyə. Bunlar özlərindən sonra mütləq isim tələb edir, isimlərlə aslıdırlar. Yəli əvəzinə -yə müstəqil forması isə heç vaxt özündən sonra isim tələb etmir. Burda da nöqtələrdən sonra isim olmadığına görə biz heç vaxt a və götürə bilmərik. Cavabımız c variantıdır. She asks of that house all the day. There is mine.